Salam aleykum hər kəsə. İndi bu günəm sizə əvvəl onu dediyim ki, videoya axıra kimi tam dəqiq baxın ki, eləyəcəyiniz şey səhv olmasın və yaxud nəyisə başa düşməyəsiniz. Bunları baxdıqlarımı, mənim göstərdiklərimi hamısını tam dəqiqliyinə eləsəz, sizcə də effekt göstərəcək, sizcə də alınacağına əminəm. Deməli, girisiz neyiniz? Videonun altına və yaxud yorumlar qisminə qoyduğum linkdən 2 dənə link qoydum, 2 proqramlarına. Biri durudur, bunu kopyalama çeviririk, vururuq Google'a. Basan kimi yüklənir, gördüyünüz kimi. Bu da yüklənir. Bunu atırıq robotçusuna da. Sonra o birisine. Bu birisi linki. GitHub olan. Bunu da vururuq. Enterleri. Buradan axadı. Buranın kimi yüklənir. Əziyyətsiz hazır link koymuşam sizin için. Bu setuplıdır. Bu ikinci boardless olan. Bunu açırıq. Gözlürük biraz. Bunları bağlaya bilərik. Bunu bağlayayım. Aha. Setup'ı açandan sonra bu cür rüyüşlendi, bu arka fonda qalsın burada problemler. Lisensiyanı qəbul edir, next, bura da əldə emir, next, bura da əldə emir, next. Bunu açmasa da fərq yoxdur, bu deyə buranı bağlayandan sonra proqram açılsın, açılmasın, fərq eləmir. Finish vurur, ama mən rahat deyirəm ki açılmasın. Deməli, bu ikisi. Bunu cürüyə girdi, buradakıları atırıq bura. Sizin kamp teviz, buradan girib baxırsınız bu arada, bilməyənin üçün də deyim ki, faylardan source verirsiniz. Əgər 64 bit və yaxud 32 bitdirsə ona görə hərəkət edirik. Deməli, bunu silə bilərəm. Board desti bizə lazım olan durudu. Bir də ki, məndə 64 bitdirsə restart 64, 32 bitdirsə adi restart. Məndə 64 olduğu üçün 11-ləri silə bilərəm. Reset alaya ehtiyac yoxdur. Bu 3 dənəsi lazımdır bizə. Deməli, bu 2 proqram neyindir? Birinci duruya girdi. Bu duruda mən bunu silim bir dəqiqə, ilkin vəziyyəti alım, siz də kim görsəniz. Girdim duruya. Deməli, burada heç nəyə əl vurmuruq. Giririk birinci ada basırıq. Burada, yenə də deyirəm, abardıq, məndə 600 serisə qədər çıxır. Amma 600 serisə qoyuram, ya point blank dəst eləmir, ya da ki, proqramda aşıb qalır, xətalır. Onu tam dəqiq çözə bilməlim. Amma ki, onsuz da o 600 CPS-i, 500 CPS-i vermək üçün gəlir normal komputerin o. Yenə dedim ki, abartmayın. Girik burada. Oyunda hansı qrafikini oynayın fərq eləmir. Bunu mütləq 1024 eləməlisiniz. 1920 ilə oynayırsınızsa oyunda, yenə də 1920 qalacaqdır. Ona problem yoxdur. Göstərəcəm, oynayacağım. Deməli, elədiyim kimi, Luboy komitədə buranı girirsiniz 1024 eləyiniz. 1024. Burada da yazırsınız ki, 768. Burada sistem 1600-1900 da ola bilər. Yenə dediyim ki, 1024-də qoyursunuz, 768-də qoyursunuz. Aşağıdakı bura heç nə edəmirsiniz. Aşağıdakı hertz bölməsinə də mənim yoxladığım qədər maksimum 499-a qədər çıxır hertzlər. Oyundakı saxta hertz FPS-imiz. Deməli 499 yazdım. Sizdə ola bilər ki 499-a yazanda məsələn məndə 2000-də qırmızı göstərir. Sizdə 499-a belə ola bilər. O yavaş-yavaş oxuyursunuz. 300-dür, 200-dür, 240-dür. Belə-belə yoxluyursunuz. Nə qədər qalxa bilirsə qalxsın. Deməli, mən də 499-a qədər qalxıb yoxlamışam, ona görə də bunu qoyuram. Yəni, yenə də yoxluyursun. Sonra OK-a basırsa, bu arada deyim ki, əgər alınmasa, yenə də oyunda tapa bilməsə 499-a, burdan delete edirsiniz, silirsiniz, təzənə yoxluyursunuz, delete-a basırsınız. Qoydum mu, 1024-ün 768-də 499 Hz. Sonra bastım OK-a. Bundan sonra neyin idi? Restart 64-ü basmaq olar, amma komputer perizakuska versə daha effektiv olar da, yəni necə deyim, əgər perizakuska vermişsə restartla da eləmək olar, yəni fərqi yoxdur, amma mən komputer restart eləməyə, perizakuska verməyə tövsiyə edirəm. Hələlik mən videoda olduğum üçün restart işlədəcəm. Bu video kartanı sıfırlayır, o qoyduğumuz çözünürlük 499 serisi komputerin beyninə salır, belə deyim. Əgər qara ekran görsəz bu hissədə F8-i basıb geri qaytara bilərsiniz, məndə görsədir ekran. Deməli, indi hal-hazırda 499 Hz oyunun beyninə düşüb. Komputerdə bu dəqiqə göstərir ki, güyəki monitor 499 Hz-dir. Siz oyuna belə girsəz, iqrat versəz, oyun görsənmədir sizdə. Monitor deyəcək ki, bu görüntünü dəstək eləmir. O aşıqqanın qarşısını almaq üçün də bu proqram bizə lazım olacaqdır. Bu cürü ilə işimiz bitdi. 499 Hz-i yazanız var. Girirəm oyunun qrafikasına, oyuna girmədən təbii ki. Burada 499 Hz-i tapıb seçirəm. Nəticə 1024-ün 700-dür. Yenə də deyirəm, sizdə 340 da ola bilər, 320-yə qalxa da bilər. Bunları özünüz yoxlaya-yoxlaya edirik. Məndə 499-a qədər qalxır. Monitorumda rahatma 165-dir. Onun nastroykası, deməli. Əlimdə idi. Aha.
FPS'i auto edir siz. Neye göre? Custom elinde çünkü 200'e kadar icazı verir FPS'i. Onda heç bir mənası qalmır. Auto edir siz ki, baxırı monitorun hersi məsələn 499'dursa o FPS'i icazı verir. Gəldi bura, vertical sinic bağlı olur. Yəni bunu mütləq bağlı edirsiniz. Bu çox axmaq bir şeydir. Sonra screen'də Windows modu açırsınız. Bu nədir? Aknavoy rejimdir. Oyun full ekran olmur. İndi onu da başa salacağım. Full ekran olacaq. Narahat olmur. Bursa hələlik belə açırsınız. Windows modu quş qoyursunuz burada. Buralara da sizə tövsiyə edirəm ki, nə qədər FPS-siz çox olsa bilirsiniz ki, o qədər qabağa düşürsünüz. Buraların hamısını bağlayın. Bir dənə güllə izin açın. Havadakı güllə izləyin ki, sizə arxadan zaddan vuranda biləsiniz ki, güllə haradan gəlir. Risk refleks vermək üçün. Bir də bunu zövqə görə, yəni adamın ölməyinə asır bir şey. Mən açıq saxlayıram. Yəni bunların hamısını bağlayın, bu ikisi açıq qalsın. Teksturu tövsiyə edirəm ki, yenə də dediyim kimi FPS-i çox vermək üçün lowest edirsiniz. Shadow'u, kölgəni bağlayırsınız. Kölgə ümumiyyətcə, yəni heç açmağı tövsiyə eləmirəm. Spesiflardakı oyuncuların kənarlarının ağ olmasıdır. Yəni oyuncuları rahat görmək üçündür. Yəni kompüterinizə güvənirsinizsə açın bunu. Mən güvənirəm. Amma yenə də tam performans almaq üçün low edirəm də. Yəni belə məsləhət hər şeyi aşağı eləmək. Bu vapşı da, yəni bunu heç açmayın. Sıfırda qalsın. Yəni dediyim kimi Windows mod açıq, FPS auto, avtomatik qalsın. Bunlar da belə. Yəni bunlar sizin qəşəng nastroykada. Bunlarla oynamağa çalışın. Bax əgər oyunda 1920 oynayırsınızsə, yenə də deyirəm. Yəni bunların yenə də 1024 qalsın. Onu başa salacağam necə. Buranı saxlayıb vurub buranın işimiz yoxdur. Yəni burdakı nastroyka konkret bu olmalıdır. Yəni buranı dəyişməyin. İndi yox, əgər deyirsinizsə mənim 1024 ilə yox, 1700 ilə, nə bilim 1920 ilə, 1280 ilə oynayıram. Mən necə eləməliyəm? Oyuna girməmişdə qabaq onu da göstərim. Əgər qardaş sən 1024 ilə oynayırsansə oyunda. Oyuna girsən bu arada səndə monitorun 1920 isə 1920 ilə qalacaqdır. Yəni nə ilə oynayırsansə oyuna girməmişdən əvvəl burdan dəyişirsən. Robot stone kompüterin öz çözünürlüyü. Mən 1024 ilə oynayıramsa məsələn burdan qoyuram 1024-ə. Bax qoydum məsələn 1024-ə. Oyuna belə girirəm. Biraz pis görsənəcək də oyuna iqrac verirsən oyunu bu belə oynayırsan. Səndə oyun normal həmişə 1024 olur, FPS-in qalxır. Əgər yox deyirsən ki 1920-ni oynayıram, elə 1920-də qalsın. Yəni qısa konkret, sənin robot stolundakı bu razrışenya nədirsə, sənin oyundakı razrışenya o olacaqdır. Baxmayaraq ki, sən burada 1024 qoymuşsan. Yəni halbuki səndə oyunda 1024-dür, amma sən, məsələn, mən 1920 qoymuşamsa burada, məndə 1024 qalacaq. Nəysə. Buranı bağladım. Məsələn mən 1920 ilə oynayıram oyunda. Belə öyrəşmişəm. Ona görə də belə də qalır. Buranı dəyməyəcəm. Buranı bir dənə düzəldim. Monitorum çox pis görsənir məndə belə. Aha. Deməli dediyim kimi robot stolunuz nədirsə oyunda o olacaqdır. Baxmayaraq ki 1024-dür. Robot stol 1920-dirsə oyunda yenə 1920 olacaqdır. Yəni bura dəyişmişsiniz. Burada hər tərəfi belə qalır. Bağladım buranı. Oyuna girirəm. Deməli oyun tam ekran açılmayacaq. Deyin niyə? İndi sizə başa salacağım. Videonu pauza durdum. Deməli gördüyünüz kimi oyun belə açıldı. Yəni aknavoy rejimdə pəncərə modunda. Bunun heç bir qorxusu yoxdur. İndi bunu necə düzəldəcəm onu göstərəcəm. Bir dənə serverə girim. Nastroykanı göstərim sizə ilk öncə. Gördüyünüz kimi 499 hertz göstərir. 1024-dür. İndi məsələn mən deyirəm ki bunu full ekran istəyirəm, düzdürmü? Belə qətiyyən oynamayın olsa belə məsələtdir. Mən bir dəqiqə frapsı açım, FPS-i görüm göstərəcəksə, hə, əla, süper. İndi bunu full ekran eləməyi necə göstərəcəm? Bu arada bunu bir dəfə eləyəndə səhv eləməmsə, hər dəfə oyuna girəndə özü avtomatik eləyir. Borderless-i çəkirik bura. Borderless bizə hər oyunda, belə olanda lazım olacaq. Borderless proqramı açıram, çikilik eləyirəm, gözləyirəm. Borderless gəldi, full ekran, gördünüzmü? Bu qıraqlarının belə olmağını oyuna bir-iki dəfə girəndən sonra düzələcək. Bak şimdi bir şeydir o. İndi kimdəsə əgər belə full ekran olmadısa açılan kimi. Məndə indi ola bilər yaddaşdadır. İndi onu göstərəcəm necə eləmək olar. Full ekran əgər olmadısa. Bir dəqiqə mən point blank-i balacalaşdırım. Aha. Deməli. Sizdə belə açılacaqdır. Sonra buradan point blank. Video yarım çıxaldı bayaqlarım. Videonun tamamını çəkirəm indi. Deməli edəcəyimiz şey oyun indi açılır. Oyun açılandan sonra burada point blank olacaq. İndi PUBG point blank gəldi. Oxa sağa basırsınız keçsin sağa belə. Keçsin sağa.
Yəni bunu hər dəfə açanda da öz avtomatik full ekran elədi. Və məndə full ekran avtomatik elədi. Gördünüz? Aşağıda FPS-imi göstərir. Bu qədər. 490 FPS. 499-dur. Yəni məndə 500 eləyirəm. Yəni 1 Hz fərqindən düşmür də. Yəni oyuna girirəm burada 500 göstərmiş. Yəni 165-ə qədər monitor nəticə ona görə göstərir. Yəni belə bu qədər asandır. Bir dənə girək oyuna. Oyunda test edək. Xəritə biraz şey oldu. Yəni buradakı heç nəyi dəyişmirsiniz. Yəni bu proqram sayəsində full ekran edirsiniz. Proqramı sola itələyirəm. Point blank balacalaşdırıram. Belə balacalaşdırdım. Belə də böyüdürəm. Yəni bu qədər sadə. Yəni bu qraflar belə olanda narahat olmayın. Oyuna girəndə düzəlir. O sadəcə bugdur. Yəni, aknavoy rejimdə əslində indi full ekran kimi göstərir. Gəldi. Girim oyuna. Oyunda 500 FPS-in həqiqətən hiss edirəm. Yəni arasındakı fərqi gördüm. Yəni qraflar gördüyünüz kimi normaldır. Məsələn mən 1920 oynayıram da indi. 1024-80 qraflar soldakı çözün edirəm. Yəni belə. Bu qədər rahat. Yəni kanala abunə olun, like atın, əziyyətimin qarşılığı. Bu məlumatı sizə heç bir YouTube tarixində göstərməyib. Yəni 500 FPS-in qatmaq olar. Yəni bunu mən sənə göstərməyib. Bu qədər reklam verədikdən sonra videonu sonlandıra bilərik. Oldu, sağ olun. Bu arada ondan çıxmaq üçün, balacalaşdırmaq üçün belə ikincini basırsınız, balacalaşır. Birincini basırsınız, böyükləşir. Yəni bu qədər rahatdır. Belə də oynaya bilərsiniz, fəzələ məsələyət görmürəm. Yəni o proqramsız da. Yəni belə heç bir borderless olmadan da işlədə bilərsiniz. Yəni burası bu məsələyət deyil də bu. Belə stres təxin də öyrətmə lazımdır. Yəni bunu FPS-ə də verir. Bu nə idi lan? Neyse, oldu, çox sağ olun, videoda like atın.